Heydər Əliyev mərkəzində Akstafa rayon icra hakimiyyətinin təşəbbüsü ilə xalq yazısı İsa Muğannanın 95 illik yubileyi münasibəti ilə tədbir keçirilib. Tədbirdə Akstafa rayon icra hakimiyyətinin məsul şəxsləri, idarə, müəssisə və təşkilat rəhbərləri, mədəniyyət və incəsənət xadimləri, incəsənət nümayəndələri iştirak edib. Tədbir iştirakçıları əvvəlcə yazıçının əsərlərindən ibarət kitab sərgisi ilə yaxından tanış olub, rayon mərkəzi kitabxanasının sistemi tərəfindən yazıçının əsərləri ilə bağlı iştirakçılara ətraflı məlumat veriblər. Tədbir Heydər Əliyev mərkəzinin geniş salonda davam edib. Öncə xalq yazıçısı haqqında hazırlanmış video çərx nümayiş etdirilib, sonra isə əməkdar incəsənət xadimi, Azərbaycan Yazıçılar Birliyinin Qazaq filialının sədri Barat Vüsal və digər çıxış edən natiqlər xalq yazıçısının həyat və yaradıcılığından geniş bəhs ediblər. Azərbaycanın xalq yazıçısı İsa Muğannanın 95 yaşı tam olur. Bu yubiley ilə bağlı bugün Axstafada Heydər Əliyev mərkəzində təntənəli şəkildə həmin yubiley qeyd edilir. Ədəbiyyat tarixində hər ədəbiyyatçı yazdığı əsər əbədiyyat hüququ qazanmır. İsa Muğanna məhz yazdığı əsərlərlə əbədiyyat hüququ qazanmış məşhur yazıçılarımızdan biridir. Dünyanın ən böyük yazıçılarından biri olan Çingiz Aytmatov deyirsə ki, biz İsa Muğannadan təsirlənmişik və öyrənmişik, onda bu çox şey deməkdir. Bu deməkdir ki, İsa müəllimin yaradıcılığı enerjisi olan yaradıcılıqdır. Cəmilə Nəsirqızı, Kamran Əskiparalı, Rüfət Tağıyev, İlgiz Abdurrahmanov, Dünya TV.